Azərbaycan-Türkiyə-Avropa ölkələr arası strateji əhəmiyyətli beynəlxalq layihəni həyata keçirmək üçün ilk növbədə 330 kilovoltluq Ağcabədi və İmişli yarımstansiyaları genişləndirilərək tam yenidən qurulacaq. Ağcabədi yarımstansiyasından 132 kilometr, İmişli yarımstansiyasından isə 130 kilometr məsafədə Cəbrayıla yüksək gərginlikli 330 kilovoltluq ötürmə xətti çəkiləcək. Ən əsası Cəbrayılda 330 kilovoltluq qovşaq yarımstansiyası tikiləcək. 1000 megavat yük ötürmə gücündə olacaq Cəbrayıl enerji qovşağının tikilməsi ilə İranla müştərək tikilən Xudafərin və Qız Qalası su elektrik stansiyalarının, o cümlədən BP Cəbrayıl Günəş Elektrik Stansiyasının enerji sistemə inteqrasiyası həyata keçiriləcək. İkinci mərhələdə Naxçıvan Muxtar Respublikasının Azərbaycanın ümumi enerji sistemi ilə əlaqələndirilməsi üçün Cəbrayıl Qovşaq yarımstansiyasından müvafiq dəhlizi keçməklə Muxtar Respublikanın Şaxdaxtı kəndinə 255 km məsafədə iki dövrəli olmaqla 330 kilovoltluq ötürmə xətti çəkiləcək və 330 kilovoltluq Şaxdaxtı yarımstansiyası tikiləcək. Üçüncü mərhələdə isə Azərbaycan, Naxçıvan, Türkiyə və Avropa enerji qovşağının yaradılması üçün Naxçıvanın Türkiyəyə yaxın ərazisində 400 kilovoltluq çevirici yarımstansiya inşa ediləcək və Naxçıvandan Türkiyəyə 230 kilometr məsafədə iki dövrəli 400 kilovoltluq elektrik verilişi xətti çəkiləcək. Bununla da böyük strateji əhəmiyyətli layihə gerçəkləşdiriləcək.